Qoşuldu və biz də sevindik, təsərrüfatımızı əkdik, beşərdik. 3000-ə yaxın, 3000 nar ağacı əkmişdim. 950 xurma ağacı əkmişəm. 50 dənə badam ağacı əkmişəm və bir 20-30 dənə də digər ağaclardan əkmişəm, müxtəlif cür ağaclardan. Ancaq Novruz Məmmədovun işdən çıxmasından əlaqədardır, yoxsa ki, bilmədim nə məsələdir. Oktyabr ayında işığı kəsdilər, suyu dayandırdılar. Bayramov Şövqü Şəmkir rayonu Sarıtəpə kəndində fermer təsərrüfatı ilə məşğul olur. Su problemindən əziyyət çəkən fermer Şəmkir rayonu Suvarma İstismarı İdarəsinin təklifi ilə sesləri vaxtından qalma su arteziyan quyusunu təmir etdirib. İdarə öz növbəsində su quyusunu öz balansına götürəcəyini vəd edib. Beləcə Bayramov Şövqü və digər fermerlər dövlətin yardımı ilə təsərrüfatları üçün ucuz su əldə edə biləcəklərmiş. Ancaq sonradan baş nazirin müvafiq təlimatı olmasına baxmayaraq, idarə su quyusunu balansa götürməkdən imtina edib. Ətraflı şikayətçinin özündən eşidək. Qeyd edək ki, məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Salam, hər vaxtınız xeyir olsun. Mən Bayramov Şövqü Qəmbəroğlu, Şəmkir rayon Sarıtəpə kəndində təsərrüfat sahibi, fermer təsərrüfat sahibiyəm. Təsərrüfatında olan çətinliklərlə əlaqədar Kənd Təsərrüfatı Naziri İnam Kərimovun qəbulunda olmuşam. Prezidentin Kənd Təsərrüfatı üzrə müşaviri Azər Əmrəslanovun qəbulunda olmuşam. Nazirlər Kabinetində bir dəfə qəbulda olmuşam və bir neçə nəfərlərlə əlaqəm olubdur. Meliorasiya və Su Təsərrüfatı Açıq Tifli Səhmdar Cəmiyyətində müavinlərin qəbulunda olmuşam. Məqsədim təsərrüfatımıza suyu çatdırmaq. Su problemidir. Bu su problemi vaxtilə bizdə qurun sulardan istifadə eləmişdik. İndi bu qurun suları çəkilməsi ilə əlaqədar problemimiz yarandı. Bu problem də öz həllini tapmır. Belə ki, təsərrüfatın mən torpaq sahəmdə, pay torpaq sahəmdə olan SSR dövründə qalmış bir ədəd su artezian quyusunun Meliorasiya və Su Təsərrüfatı Şəmkir rayonunun suvarma İstismarı İdarəsinin müsabiq rəisi Elman Quliyev tərəfindən mənə bildirdilər ki, SSR dövrünün qalmış bu su artizan quyusunu bərpa eləsən, biz sənə kömək verirəyik, bu artizanı balansa götürdərik, su ilə təmin olunarsınız. Sonra mən bu quyu üçün 29 min manat xərc çəkdim və bu quyunu bərpa elədim, çünki 29 min manat ona görə çox oldu ki, bunun torpaq sahəmindən 1 kilometr aralıdaydı. Su içkisinə sərf eləmək üçün bunu torpaq altı turba vasitəsilə əkin sahəmizin üstünə gətirdim, çatdırdım. Və bundan sonra problemlərin ən böyük hissəsi başladı. Və dəfələrlə müraciət eləməyimizə baxmayaraq, axırda bir şeyə nail olduq ki, deməli, sabiq Səhmdar Cəmiyyətinin sabiq sədri Novruz Əhməd Əhmədzadə cənabları Novruz Məmmədov, baş nazir Novruz Məmmədova müraciət eləyərək bildirdi ki, Sarıtəpə kəndində belə bir artizan quyusu vətəndaşın öz tərəfindən bərpa edilmişdir. Həmin məktub buradadır. 22 May 2019-cu il 1/2-119 sayılı məktubdur və göstəriş vermişdi ki, bu məktubda göstəriş verilmişdi ki, bildirilmişdi ki, həmin quyu məqsədə müvafiq hesab edilir və cəmiyyətin balansına götürülməsi məqsədə müvafiq hesab edilir. Məktubla Əhməd Əhmədzadə baş nazir Novruz Məmmədova müraciət etmişdi. Novruz Məmmədovun isə bu sahədə daşınmaz əmlakə və maliyyə nazirliyinə məktub göndərilmişdir. Bir surəti icra hakimiyyətinə göndərilmişdir, Azərşığa göndərilmişdir. Və 2019-cu ildə bu artizan Meliorasiya İdarəsinin tərəfindən elektrik enerjisinə qoşuldu. Qoşuldu və biz də sevindik, təsərrüfatımızı əkdik, beşərdik. 3000-ə yaxın, 3000 nar ağacı əkmişdim. 950 xurma ağacı əkmişəm. 50 dənə
badam ağacı əhmişəm və bir 20-30 dənə də digər ağaclardan əhmişəm müxtəlif cür ağaclardan. Ancaq Novruz Məmmədovun işdən çıxmasından əlaqədardır, yoxsa ki, bilmədim nə məsələdir. Oktyabr ayında işığı kəsdilər, suyu dayandırdılar. Sonra mən Melorasiyada və Su Təsərrüfatı ASC-nin şöbə rəisi Eyvaz Cavad, nə deyib, bir üzr istəyirəm. Cavadov əjdərin yanına gəldim, bildirdim ki, bəs belə-belə, bu məktub belədir. Bunlar dedilər ki, bu məktubun cavabını tapa bilmirik. Axtardılar və dəfələrlə axtarılmasına baxmayaraq, bu məktubun cavabını tapa bilmədilər üçün dedilər, bu qərar qəbul olunmuyubdur. Bu qərarın qəbul olunmaması biraz çətinlik yaratdı və Nazirlər Kabinetinə müraciət eləyəsi oldum. Aydın məsələdir ki, pandemiya ilə əlaqədar heç kim qəbul etmir, heç kimə də yaxınlaşmaq mümkün olmur, ancaq telefon vasitəsilə əlaqə saxlaya bildim. Telefon vasitəsilə də eyni cavabı aldım. Bütün kimlə söhbət elədimsə, hamısı Melorasiya və Su Təsərrüfatı ASC-sinə müraciət etməyimi məsləhət gördülər. Melorasiya və Su Təsərrüfatı ASC-sinin qəbuluna getdim. Qəbulda mənə bildirdilər ki, pandemiyadır, qəbul etmirik və mən onlara bildirdim ki, bu pandemiya ilə əlaqədar bizim təsərrüfatımız batır. Nə qəbul etmirsiniz, nə bizə bir cavab vermişsiniz. Məcbur olduq ki, məktub vasitəsilə yazışmaya. Həmin məktublara da eyni məzmunlu cavablar alaraq böyük bir problem yaşatdıq. İndi bu problemlərin yaşanması, bu torpaq sahəsi əkin biçinə su və melorasiya təsərrüfatından heç bir dəstək olmadığı bəlli oldu. Bu artizan quyusu bərpa olunmuş artizan quyusu, əgər məqsədə müvafiq deyilsə, bizim sahəyə gələn beton kanal vasitəsilə Şəmkir su anbarından gələn kanal hər il 2 dəfə təmir olunur. Ancaq hələ oradan su gəldiyini görməmişik. Şəmkir rayonunda Seyfəli su anbarı var. Seyfəli su anbarı Şəmkir rayon ərazisindən keçərək qonşu rayonların suvarmasında kömək edir. Ancaq bizə o kanalın da heç bir köməyi yoxdur. Melorasiyadan nərazı qalmaqda bizim məqsədimiz orada insanları düzgün qəbul etməmələridir. Orada heç bir vəsait, heç bir kətçiyə, heç bir əkin sahəsində məşğul olan insanlara heç bir dəstək olunmamasıdır. Melorasiyanın müavini Rafiq Əhməd Aslanova müraciət olunanda Rafiq Aslanov bu məsələnin baş nazirə aid olduğunu bildirir. Zakir Quliyev baş nazirə aid olduğunu bildirir. Əjdər Cavadov baş nazirə aid olduğunu bildirir. Baş nazirə yazılmış məktubun da cavabı 2019-cu ildən bu yana axtarırlar, tapmırlar. Bu yaxınlarda bir 10 gün bundan qabaq Zakir Quliyevin kabinetində toplantı olarkən Şövqü Bayramovun ərizəsinin cavabının tapılması barədə məsələ qaldırılır. Və o toplantıda heç kim o məktubun cavabını bildirmirlər ki, məktubun cavabı hardadır. Həmən məktub. 13-B248-1 məktubu. Jurnalda özünü görmüşəm, ancaq qabaqda nə ilə əlaqədar daxil olduğu yazılıb. Bir dənə melorasiya tərəfindən bir dənə detal, bir dənə hər hansı ehtiyat hissəsi tərəfimizə köməklik olunmur. Həmən ehtiyat hissələrini özləri istədiyi kimi satır, istədiyi kimi verirlər. Burada bir balanca araşdırmalarla məşğul oldum. Bu araşdırmalarda məlum oldu ki, bu artizan melorasiyada bu özləri üçün bir qurum yaradıblar. Heç kim də ora müdaxilə edə bilmir. Ehtiyat hissələrini satırlar. Artizan quyularına qoyulmuş sayğaclar özləri tərəfindən düzəldilib. Saatda 32 kilovat yazmalıdır, yazı saatda 45 kilovat. Ona görə də mənə bildirirlər ki, balansımızda, bizim balansımızda
hemen o sayğacın pulunu ödemeye maddi imkanımız yoktu. Maddi imkanımız yok. Elbette ki eğer bu düz işlenilseydi, bunlar olsaydı, bu balans öz yerini tutardı. Ben buradan Cənab Prezidentimize müracaat edirəm. Cənab Prezident, sizin kent təsarifatına gösterdiğiniz qayğı elə bir vəziyyətə gətirib çıxartmışdı ki, şəhərdə bütün insanlar kəndə meyillənmişdi. Bütün nə qədər nə kənd təsərrüfatına məşğul olmaq insanlar var idi, hamısı kəndlərə gəlmişdilər. Sizin çıxışınızdan sonra Rafiq Aslanov da televizorda çıxış elədi, kütləvi informasiya vasitələrində və digərləri də. Ancaq bu çıxışların hamısı efir xətrinədir. Xahiş edirik, mən öz adımla və o Sarıtəpədə bir qrup şəxslərin də ərzəsi Melorasiya və Su Təsərrüfatı Cəmiyyətindədir. Heç bir insanların şikayətinə baxılmır. Biz sizdən xahiş edirik ki, bu sahada təzə qoyulmuş, təzə təyin olunmuş Zaur Mikalov cənabları diqqət yetirsinlər. Bizim su problemimiz həll olunmalıdır. Biz bu su hesabına öz təsərrüfatımızı yaratmışıq. Bundan əlaqədar mənim nə qədər nə ziyana düşdüm, təsərrüfatım dağıldı, bağ, bağça məhv oldu, çıxdı, getdi. İndi həmin sahələr bərbat vəziyyətdə qalmışdı. Ona görə də mən və Sarıtəpə kəndində bu su problemi yaşayan insanların adından sizə xahiş edirik, sizdən müraciət edirik. Bu barədə xüsusi göstərişlər verəsiniz, bu barədə məşğul olsunlar, hər bir şəxs öz məsuliyyətini dərk eləsin, hər bir şəxs öz cəzasını tapa bilsin. Və bu məktub, mənim bu məktubum ki, bir səhmdar cəmiyyətdə tapılmır, baş nazirə yazılmış məktub, baş nazirin səhmdar cəmiyyətinin sədrinə yazdığı məktub bu cəmiyyətdə tapılmırsa da, bu səhmdar cəmiyyətdə tapılmırsa, deməli burada şəxslər öz yerində deyirlər. Bunlar ayrı-ayrı işlərlə məşğuldurlar və digər işlər də mənə bəllidir. Sağ olsun, əgər bu məsələ ilə başqa vaxtda efirə çıxası olsam, həmən o məlumatları mən sizə çatdıracağım. Sağ olun, təşəkkür edirəm.